gözünden bir haber. Gafil oyan, gafil oyan. Mövlana Muhammed Füzuli buyurub: Hər kimin aləmdə miqdarıncadır təb'ində meyl, mən ləbi cananımı xızrab heyvanın sevər. Beytin qısa şərhi belədir. Aləmdə hər kəsin təbiətindəki meyl onun öz miqdarı, yəni qüdrəti, mərtəbəsi və sair qədərdir. Mən cananımın dodağını, Xızr isə dirilik suyunu sevər. Bəs beytdə adı keçən Xızr kimdir? Xızır, Türk, İslam və yaxın şərq inanclarında adı çəkilən şəxsdir. Bəzi mənbələrdə Xıdır olaraq da adlandırılmışdı. Bu sözdə işlənən zad hərfi əcəmdə bəzi bölgələrdə daha çox Z-yə, bəzilərində isə daha çox D-yə yaxın səsləndiyi üçün sözün Xıdır şəklində də işlənməsinə səbəb olur. Məsələn, Xıdır Nəbi bayramı və s. buradan qaynaqlanır. Çətin anlarda insanların köməyinə çatan, başqalarının cildinə girə bilən, fövqəladə xüsusiyyətlərə malik bir insan. Zaman-zaman Peyğəmbər kimi də təsvir olunur. Qurani-Kərimdə adı birbaşa keçməsə də, bir sıra alimlər tərəfindən Kəhf surəsində 78-ci ayədə təsvir olunan şəxsin Xızır olduğu iddia olunmuşdu. Xızır obrazı ilə məşhur klassiklərin əsərində, eləcə də bədii ədəbiyyat nümunələrinin bir çoxunda rastlaşa bilərik. Deyilənə görə günlərin bir günündə çox da uzaq olmayan ölkələrin birinin padşahı Həzrəti Xızr əleyhissalamı görmək muradına düşür. Nə gündüzlər rahat ola bilir, nə də gecələr gözünə yuxu gedir. Bir gün əyan əşrəfi, vəzir vəkili sarayda məşvərətə çağırır ki, Xızrı görmək üçün bir çarə düşünüb tapsınlar. Baş vəzir icazə alıb, ey zat-ı aliləri, bu istəməklə mümkün olacaq şey deyil. Əffinizə sığınaraq üzü qara qullarınızın bu yerdə çarəsiz olduqlarını etiraf etməliyəm. Padşah bu sözlərdən sonra çox qəzəbləndi. Amiranə bir tərzlə, lazım olsa qapı-qapı gəzin, dünyanı alt-üst edin, alimlərə, dəllallara xəbər verin. Ancaq məni Xızr ilə görüşdürün. Kim onu tapıb yanıma gətirsə, istəyini qəbul olunmuş bilsin. Mükafat xəbəri gözləri işıqlandırdı. Saray əhli səfərbər oldu. Hər kəs hər yerdə Xızrı axtarır. Lakin bir tərəfdən də bunun heç də asan olmayacağını bilirdi. Təbilləri döyərək küçə-küçə dolaşıb, padşahımız Xızırla görüşmək murad edir. Xızırı padşahla görüşdürən, padşahdan 1000 kisə qızıl alacaq dedikləri dəm, fəqir bir adam kənardan bu sözləri duyur və çox sevinir. Yanlarına gedib əmin bir şəkildə, mən padşahınızı Xızırla görüşdürə bilərəm. Sən Xızırı tanıyırsan? Əlbəttə tanıyıram. Siz məni hökmdarınızla görüşdürün. Qalanını biz özümüz həll edəcəyik. Padşah xəbər tutanda ki, Xızır tapılıb, sevincindən başı fırlanır. Fəqiri padşahın hüzuruna çıxarırlar. Padşaha deyir ki, Xızırı bir şərtlə onunla görüşdürə bilər. Gərək 40 gün boyunca sarayda bişirilən yeməklərdən onun evinə də pay gətirilsin. Yalnız bundan sonra verdiyi sözü tuta bilər. Hökmdar bu təklifi qəbul edir və səbirsizliklə 40 günün tamamını Həzrəti Xızırı görəcəyi günü gözləməyə başlayır. Fəqir evinə çatır, ancaq çox pərişandır. Bəli, 40 gün boyunca ailəsinin, arvadının, balaca uşaqlarının boğazından dünyanın ən dadlı naz-neməti keçəcək. Onlar da bu fani həyatda bir gün görəcəkdilər. Bəs sonra? Sonra ondan Xızırı tələb etdiklərində nə cavab verəcək? Halını pərişan görən arvadı olanları ərindən öyrəndikdən sonra: "A kişi, sən Xızırı tanıyırsan?" "Yox ay arvad, mən hara, Xızır hara?" "Bəs biz 40 gündən sonra nə edəcəyik? Padşah öyrənsə ki, ona yalan danışmısan, bizim halımız nə olacaq?" "Allah kərimdir. Qoy heç olmasa bu uşaqlar 3 günlük dünyada dadın nə olduğunu bilsinlər," deyir. Aradan 40 gün keçir, vədə yetişir. Bir gün fəqirin qapısı döyünür. Padşahın adamları gəlmiş, özləri ilə də 2 at gətirmişdilər. Biri fəqirə, biri Xızıra. Çatanda görür ki, bu nədir? Padşah sevincəyə düşüb, ölkədə nə ki adam var, hamısını saraya yığıb. Padşah görür ki, fəqir adam tək gəlib. Elə Xızırı soruşmaq istəyirdi ki, fəqir onu qabaqladı. "Böyük hökmdarım, mən verəcəyiniz mükafatın həvəsinə düşüb sizə yalan danışdım. Xızırı tanımıram. Övladlarımın 3 günlük dünyada xoş keçinməsi üçün belə yola əl atdım. Ümidim əffinizədir. Bu çarəsiz fəqiri bağışlayasınız." Hökmdarın gözünü qan bürüdü. İnsanların içərisində belə bir vəziyyətə düşmək onun şahlıq qüruruna toxundu. Vəzirlərinin üçünü də yanına çağırıb, "İndi qərar verin. Bu məlunu necə cəzalandırım ki, ürəyim soyusun?" Baş vəzir dilləndi. "Padşahım,
Hökmdarı aldatmaq böyük günahdır. Mən təklif edirəm ki, hökmdar həzrətləri əmr versin ki, bu yalançının ətini tikə-tikə edib şəhərin hər tərəfindən assınlar. Ancaq bundan sonra sizi aldatmağa cəsarət edən olmaz. Bu dəm kütlənin içindən bir nəfər irəli yeriyib, əsli əslinə, nəsli nəslinə deyib geri çəkildi. Hökmdar bu adama fikir vermədi. İkinci vəzir Sədr Əzəmin sözünə qüvvət verib təklif etdi. Hökmdarım, ətini dibəkdə döyüb parça-parça edək, şəhərin hər tərəfindən asaq, qurd-quş yesin, cəmaət də baxıb ibrət alsın. Bayaqçı adam yenə irəli yeriyib, əsli əslinə, nəsli nəslinə dedi. Hökmdar yenə laqeyd yanaşdı. Üçüncü vəzir buyurdu. Əfv etmək böyüklüyə, böyüklük isə hökmdara yaraşar. Bu işdə bizim də günahımız var ki, acların halından bixəbərik. Bu zavallını bağışlayın getsin. Həmin adam yenə gözə göründü. Əsli əslinə, nəsli nəslinə dedi. Padşah bu dəfə özünü saxlaya bilməyib, həmin adamdan bunun nə mənaya gəldiyini soruşdu. Yad adam cavab verdi. İnsan əxlaqını qanından alar. Birinci vəziriniz qəssab oğlu olduğuna görə bu yazığın ətini doğramağı, ikinci vəziriniz aşpaz oğlu olduğuna görə ətini dibəkdə döyməyi təklif etdi. Üçüncü vəziriniz isə vəzir oğludur. Ona görə də sizə ədaləti təklif etdi. Məncə birinci vəzirinizi saraya qəssab başı, ikincisini aşpaz başı, üçüncünü də baş vəzir edin. Diqqətlər yayınır, bayaqdan ortalıqda danışan bu adam birdən-birə yoxa çıxır. Hökmdar mat halda olanları anlamağa çalışır. Biraz öncə muradına çatmış, Həzrəti Xızırı görmüşdü. Belə ki, pedaqogika elmi insan əxlaqını və şəxsiyyəti formalaşdıran 3 amili əsas hesab edir. Cəmiyyətin təsiri, yəni sosial çevrə, mühit. İkincisi tərbiyə, üçüncüsü isə irsiyyət. Qədim türk inancında qurddan qurd törəyər deyimi. Mərdin oğlu mərd olar. Od kökü üstündə bitər. Atalar sözləri ilə də fikrimizi qüvvətləndirə bilərik. Gafil oyan,